Tanınmış qirayətçi, əməkdar artist Ağalar Bayramov Qubadlıda illərdir baş çəkə bilmədiyi oğlunun məzarını ziyaret edib. Bu barədə əməkdar artist Ağalar Bayramov özü sosial şəbəkələrdə paylaşım edib. Bir vəfa atan 28 ildən sonra sənin yaralı sinə başını öpməyə gəlib bal. Ağalar Bayramov övladının məzarı başında illərdir çəkən həsrətini böyük ürək ağrısı ilə dilə gətirib. Onu bağlamağa gözüm qalıb. Dinib danışmağa sözüm qalıb. Dünyada utanan üzüm qalıbdı bala. Deyəm tutduğundan xəcalət çəkir. Qeyd edək ki, sənətçi 28 ildir oğlunun məzarını ziyaret edə bilmirdi. Əməkdar artistin övladı 1991-ci ildə faciəvi şəkildə dünyasını dəyişib. İlkin Həsənli, Baku TV.